Yaxın gələcəkdə Azərbaycan aqroparklarında daimi işçilərinin sayının 49% artırılması planlaşdırılır. İqtisadi zonaların İnkişaf Agentliyinin məlumatına görə, ümumilikdə ölkə üzrə aqroparklarda 3270 nəfər daimi işlə təmin olunub. Aqroparkların inkişafının ikinci mərhələsində əlavə olaraq 1600 yeni daimi iş yeri açılacaq. Bununla da ölkə aqroparklarının daimi işçilərinin sayı 4870-ə qalxacaq. 2024-cü ildə aqroparklarda 42,5 min hektar sahədə əkin işləri aparılıb. Bunun 35,7 min hektarı suvarılan ərazilər olub. Suvarılan ərazilərin 72,8%-də, yəni 26 min hektarında mütərəqqi suvarma sistemləri tətbiq olunub. Bundan əlavə, aqroparkların texnika parkında 604 traktor və kombayn, 3000-dən çox müasir kənd təsərrüfatı texnikası və aqreqat fəaliyyət göstərir. İqtisadi zonaların İnkişaf Agentliyinin mətbuat katibi Elçin Kazımovun sözlərinə görə, yaradılan bu şərait aqroparklarda çağdaş aqrar yanaşmaları tətbiq etməyə imkan yaradır. Müasir texnologiyanı və innovativ yanaşmaların tətbiq olunduğu aqroparklar ölkəmizdə əhalinin keyfiyyətli kənd təsərrüfatı məhsulları ilə təmin edilməsində, o cümlədən ərzaq təhlükəsizliyinin təminatında mühüm rol oynayırlar. İqtisadi zonaların İnkişaf Agentliyi tərəfindən 2023-cü ildə aqroparkların reyestrinin aparılması, burada fəaliyyət göstərən hüquqi və fiziki şəxslərə qeydiyyat şərtnaməsinin təqdim edilməsi istiqamətində işlərə başlanıldı. Proses 2024-cü ildə də uğurla davam etdirilmişdir və hazırda 24 aqropark qeydiyyata alınıb. Bu aqroparklardan 22-si özəl, ikisi isə dövlət aqroparklarıdır. 24 aqropark Respublikanın 22 rayonu üzrə 66 min hektar ərazidə formalaşdırılıb. Qeyd edim ki, 24 aqroparkın hər birinin özünə məxsus bəlli bir fəaliyyət istiqaməti mövcuddur. Belə ki, 11 aqropark bitkiçilik, 6 aqropark heyvandarlıq, 6-sı əkinçilik, biri çeşidləmə, logistika və qablaşdırma üzrə ixtisaslaşıb. Statistikaya görə, əgər ölkənin ümumi əkin sahələrinin 2,8%-i aqroparkların payına düşürsə, müasir suvarma sistemləri quraşdırılmış sahələr üzrə bu pay 22%-ə qədər yüksəlir. Bu cür innovativ sahələrə sərmayələrin yatırılması, ərzaq buğdası kimi vacib məhsulların istehsalının artırılmasında xüsusi rol oynayır. Aqroparkların investisiya dəyəri 1,1 milyard manat təşkil edir ki, bunun da 900 milyon manatdan çox hissəsi özəl investisiyanın payına düşür. Aqroparkların fəaliyyətinin təşkilinə, o cümlədən genişləndirilməsinə dövlət tərəfindən daima dəstək göstərilib. Belə ki, 16 aqroparkın fəaliyyətinin təşkilinə və genişləndirilməsinə Sahibkarlığın İnkişaf Fondu tərəfindən 142 milyon manatdan çox güzəştli kredit ayrılıb. 17 aqropark isə texnika və texnoloji avadanlıqların idxalı zamanı öz vəsaitlərinə 16 milyon manatdan çox qənaət ediblər. Bu investisiyalar aqroparklarda tam ərzaq istehsalı klasteri yaratmağa imkan yaradır. Məsələn, Ağsu rayonunda 1843 hektar ərazidə fəaliyyət göstərən aqroparkda il ərzində 4 milyon ton süd və 400 tona yaxın ət istehsal edilir. Müəssisənin rəhbəri Atababa İsayev bildirib ki, cari ildə aqroparkın bütün sahələri əkilib. Ümumi olaraq bu il 1843 hektar sahədə əkin işləri görülüb. Bunun 600 hektarında buğda, 600 hektarında arpa, 400 hektarında qarğıdalı, 200 hektarında yonca əkilib. Aqroparkda müasir texnologiyaların və innovativ yanaşmalarından geniş istifadə olunur. Amerika Birləşmiş Ştatları, İsrail kimi qabaqcıl ölkələrin kənd təsərrüfatı sahəsində olan təcrübəsini geniş istifadə etməklə yüksək keyfiyyətli məhsul əldə edilir. Suvarma sisteminə müasir suvarma üsullarından geniş istifadə olunur. Əsasən 1500 hektar sahə pivot altı suvarma sistemindən istifadə etməklə suvarılır ki, bu da su itkisinin minimuma endirilməsinə gətirib çıxarır. Hazırda müəssisədə 2200 baş iri buynuzlu cins mal qara saxlanılır. Müəssisədə bir inəkdən gün ərzində orta hesabla 26 litr süd sağılır ki, bu isə ölkə üzrə orta göstəricidən 2,5 dəfə yüksəkdir. Əslində aqroparklarda tətbiq edilən bu cür innovativ həllərin bütün ölkə təsərrüfatına yayılması çox vacibdir. Bu aqrar sektorda məhsul istehsalını yüksək templərlə artırmaqla yanaşı regionlarda əhalinin rifahını da kəskin yüksəldə bilər.